Prezident yanında Bilik Fondunun təşkilatçılığı ilə alimlər, jurnalistlər, Mədəniyyət və İncəsənət Universitetinin tələbələri Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinə səfər ediblər. Səfər çərçivəsində Beynəlxalq Müəllimlər Günü münasibəti ilə Novruz Aslanov adına kənd tam orta məktəbinin kollektivinə hədiyyələr təqdim edilib, təhsil ocağının kitabxanasına kitab bağışlanıb. Prezident yanında Bilik Fondunun təşkilatçılığı ilə Cocuq Mərcanlı kəndinə səfər edən alimlər, jurnalistlər, Mədəniyyət və İncəsənət Universitetinin tələbələri Novruz Aslanov adına kənd tam orta məktəbinin kollektivi ilə görüşüb. Beynəlxalq Müəllimlər Günü münasibəti ilə keçirilən görüşdə Azərbaycan Milli Elmlər Akademiyası Nəsimə adına Dicli İnstitutunun təhsil şöbəsinin müdiri Qətibə Vaqif qızı, Bakı Dövlət Universiteti Jurnalistika Fakültəsinin dosenti Sevinc Əliyeva dövlətin uğurla həyata keçirdiyi dil və təhsil siyasətinin prioritet istiqamətlərindən danışaraq insan kapitalının formalaşmasında orta məktəbin xüsusi rola malik olduğunu bildiriblər. İşğaldan azad edilmiş Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin bərpası ilə bağlı tədbirlər haqqında Prezidentin 24 yanvar 2017-ci ildə imzaladığı sərəncamı xatırladan alimlər, qısa müddət ərzində kənddə aparılan tikinti quruculuq işlərinin əhalinin həyat səviyyəsinin yüksəlməsinə təkan verdiyini və digər ərazilərimizin də tezliklə işğaldan azad ediləcəyinə inamı artırdığını deyiblər. Görüşdə müəllimlərə hədiyyələr təqdim edilib, Mədəniyyət və İncəsənət Universitetinin tələbələri məktəb kitabxanasına kitab bağışlayıblar. Bununla yanaşı Suraxanı rayonu Şəhid Dilavər Məmmədzadə adına 232 nömrəli tam orta məktəbin rəhbərliyi və müəllim kollektivinin həmkarlarına ünvanladıkları təbrik lövhəsi kənd məktəbinin direktoru Zamin Həziyevə təqdim olunub. Tədbirin bədii hissəsində məktəblər vətənpərvərlik mövzusunda şeirlər söyləyib. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbələri xalq mahnıları ifa ediblər. Sənan Abdullayev, Səidə Şəfiyeva, xəbərlər.